Yadımdadır, bir neçə il bundan qabaq idi, isti vaxtlar idi, Ramazan ayı indiki kimi, bundan da çox isti idi. Hey mənə yazırdılar, sual soruşurdular ki, biz üzümüzə su vura bilərikmi, başımızı suya salar bilərikmi, çimə bilərikmi, misal belə şeylərdə hava çox istidir, çayın qırağında gedmişik, gözləyirik falan, belə də özlərini rahatlaşdırmasın. Mən orada bir neçə misra yazmışdım, bu istiliklə əlaqədar, isti ayda oruç tutmanın əlaqədar. Yazmışdım ki, sinəmdə qalıbdır neçə müddətdir həqayıq, yazsın bu sözü, qoy bütün əflakə şəqayıq. Min ildə oruç tutsa əgər cəmi xəlayıq, həmtay ola bilməz susuz əsqər boğazı ilə, aləmləri sirab eləyib tər boğazı ilə. Yəni biz neçə ildə oruç tutsaq, Əli Əsqərin bir dənə susuz boğazının susuz qalması anı ilə həmtay ola bilməz. Allah inşallah ibadət itaətimizi qəbul eləsin. Allah sağ olun, Hacı, Allah razı olsun. Sağ olasın.